BMT İyulun 30'u Beynəlxalq Dostluq Günü elan etmişdir. Baş Məclis qurumunun üzvü olan ölkələrə bu nəcib təşəbbüsü fəal təbliğ etməyə tövsiyə etmişdir. Bütün dünyada insanların ən nəcib və misilsiz hislərinin təzahürü olan dostluğun aktuallığını və böyük əhəmiyyətini vurğulamışdır. Xalqlar, ölkələr, mədəniyyətlər və ayrı-ayrı şəxslər arasında dostluğun sülhün təmin olunması uğrunda səylər göstərməyə ruhlandıra biləcəyini nəzərə alan BMT, iyulun 30-u Beynəlxalq Dostluq Günü elan etmişdir. BMT ölkələr dostluq gününü öz adət-ənənələrinə uyğun, o cümlədən maarifləndirməyə və ictimaiyyətin məlumatını artırmaq üzrə tədbirlər vasitəsilə lazımi qaydada qeyd etməyi və məsləhət görmüşdür. Ölkələr arasında deyərdim ki, əsl və ömürlük dostluq Azərbaycan-Türkiyə dostluğu nümunə göstərmək olar. Qardaş türk dostlarımız daim yanımızda və eləcə də Azərbaycan yurdu daim qardaş dövlətin yanındadır. Allah bu dostluğa kölgə salan düşmənləri məhv etsin. Dostluq həyatın ən gözəl anlamıdır. O qədər dəyərli bir münasibətdir ki, sözlərlə başa salmaq çox çətin və hər insana bəxş edilməyən nadir duyğudur. Bunu qorumaq üçün sidq ürəkdən çalışmaq lazımdır. Namərdlə dostluq etmə. Namərd dostdan xeyir gəlməz. Dost, güvən, paylaşmaq, dayaq, yaxşı və pis gündə arxanda olmaq etibarlılıq deməkdir. Yaxşı dost böyük xəzinədir. Dost sirdir. Bayramınız mübarək, əziz dostlar.